Qafiyəmiz indi axırıncıdır. Qafiyəmiz indi axırıncıdır. Qafiyəmiz indi axırıncıdır. Bax, xəbər çatıb rayondan düz qulağına. Hamı gəlib çıxır mənim sorağına. Bu qədər şair çıxırdı qabağına. Bu hansı zarşıqdır axırıncıdır. Bu hansı zarşıqdır axırıncıdır.
Darız gördük yok. Diyen bir axırını getirə bilmir şey. Çəkinir. Çəkinir. Nəsə. Darız bir də yoxlayacağım inşallah. Biraz yerləşmək Darız. Darızda biraz yerləşmək var. Can sağlığı. İnşallah gecə yenə olacaq. Yeşmə də olacaq. Meykan da olacaq inşallah.